Bunlar 100 kvadratdır, 150 manatdandır. Onlar da en çok satılan maldır, çotaklık mallardan. Aşağıdaki ne? Aşağıdaki o 200 kvadratlıktır, o arkadadır. O böyle normal maldır ama en çok satılan mallardan 100 kvadratlık çotaklıklar onlardır. Bunlardır en çok. Behtalandır, İran Şehdir. Bunun kıymetleri 180 manatlar, 270 manatlar, 190 manatlar. 190 manat, sonra? Bəli. Bunlar bey? Bunlar 180 manatlar. 180 manatdır bunlar ikisi. Bunlar belə 180 manatdır, 190 manatdır. Bunlar 180 manatdır bu yuxarıdakılar. Onlar da 180. Bunlar 155 manatdır. 155, bunların kvadratı azdır ona görə. Kvadratı azdır, o 125 manatdır. Qazla işdi? Bəli, hamısı qazla işdi. İran malıdır hamısı? Bəli, hamısı. Və bunlar? Bunlar 130 manata, 120 manata. 130, 120. Bəs bu, bu? Hansı? Bu ikisi. Bu 180-dir, bu 10 balacasıdır, 160 manat. Bu 160 manatdır, bu 180 manatdır. Bu, ay qara. O 185 manatdır. 185 manata qaradır, ah bə. Ah, 200 manat. 200 manatlar, yəni hatırladım ki, sizlər kvadrat söhbəti var da. Kvadrata görə, yəni belə dəyişir qiymətlər. Yəni, İran məhsulatı da keyfiyyətlidir məhsulatı. Hatırladım ki, əziz izləyicilər, Sədələyə İqtisadi Mərkəzi Şirniyyat Bazarı, Pak Bazar deyəsən gedirdi. İran pesləri satılan mağazadır. Yəni, vizit kartı qutarıb mağazan, yoxsa vizit kartını da götürüb çəkəcəkdim vizit kartını. Yəni, çəkil abla. Sədələyə İqtisadi Mərkəzi nəyə qədər? Saat mərkəzi Pak Bazar deyir. Şirniyyat bazarının yəni bir hissəsində də yəni İran pesləri satılan mağazadır. Cürbəcür müxtəlif qiymətə burada İran pesləri var müxtəlif qiymətlərə. İndi burada xatırladım ki, kvadrat cürbəti var da otağın kvadratına görə. Nə pesləri?